Kanussen Mansilahı dəstələrinin füzuli istiqamətində təhribatının qarşısanlığı. Rusiyası məramlı kantengedinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni Almaniy yaradqlarının füzuli istiqamətində təhribatının qarşısanlığı. Bu barədə 30 metr fiyana zillənin nadasməla və bildirilib. Sentyabrın 9-u saat 17:25-də Rusiya Süd-Məlanlı kontingentini müvəqqəti yerləşdiyi Azərbaycan arasındakı qeyri-qanuni əcnəni silahlı dəstəyə Azərbaycan ordusunun Fizuli rayonu istiqamətində yerləşən mövqelərə yaxınlaşaraq təhrifat törətmək məqsədi ilə yeni sancaq yolları qazmağa cəhd göstəriblər. Ordumuzun bölmələri tərəfindən görülən təhrifəsalınmaz tədbirlər nəticəsində təhrifatın qarşısı dərhal alınıb, Müdafiə Qurumu qeyd etdi. Sonsuz Erməni silahlı dəstələrinin sentyabrın 9-u 17-25 hadələrində füzuli istiqamətində törətdiyi təhribattan dərhal sonra sentyabrın 9-u saat 19:15-də adalanı da Rusiya süvbəmanı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisində qeyri-qanuni Erməni silahlı dəstələri ordumuzun Xocavənd rayonu istiqamətində yerləşən mövqeləri qarşısında yeni sənciyalar qazmağa cəhdlərüblər. Bu barədə Azərbaycan Müdafiə Nazirliyindən rəsmi olaraq bildirilib. Altımızın penvandadı tərəfindən Jordan tədbirlər nəticəsində aparılan işlər təyandırıldı.